Salam Sərvinaz xanım. Bu nə vaxtın gəlməkdir? Bağışlayın Sərvinaz xanım, səhərə yaxın yatmışıq. Nüsrətgilin evi yanmışdı, hamı haraya getmişdi, biz də oradaydıq. Nüsrətgilin? Hə, ata evi. O, rəhmətli Yakşingil qalan ev. Sərvinaz xanım, qonşuyuq da. Getməsək olmur axı, eldən ayıbdır. Mən yaysa məni buradan rədd edəyərəm, bibi də baxar. Bir də ki, o yazığın bəxti heç gətirmir. Qardaşı ilə getdi, hələ də xəbər ətər yoxdur. İndi də evi yandı. Adamın heç ürəyi götürmür. Ölüm itim yoxdur? Yox, yox, şükür Allaha. Evdə heç kim olmuyor. Ha, bilirəm. Yasəmən işdən ezamiyyətə gedib. Fəxri, çox uzaqlaşmamısan. Tez qayıt gəl. Deyirəm qayıt gəl. Otaqda gözləyirəm səni.